Amerikadakı digər icmalar kimi müsəlman icması da Parisdə baş verən terror hücumlarına görə şoka düşüb. Səba Əhməd hüquqşünas və eyni zamanda Respublikaçı Müsəlmanlar Koalisiyasının prezidentidir. O terrorçuları bu cür amansız əməllərinə görə qınayır. Onların qaçqınlara sığınacaq verən qərbdəki günahsız vətəndaşları hədəfləməyə əsasları yoxdur. Xanım Əhməd deyir ki, qərbə qarşı hücumların amansızlığına baxmayaraq, IŞİD kimi qruplar daha çox digər müsəlmanlara ziyan vurur. IŞİD terrorizmindən ən çox zərər çəkən elə müsəlmanlardır. Onlar Suriyada, İraqda və bütöv yaxın şərqdə günahsız müsəlmanları öldürürlər. Bir çoxlarının da qeyd etdiyi kimi, Səba Əhməd də IŞİD kimi qrupların İslamı təmsil etmədiyini deyir. Onlar bizim dinimizi təhrif edir. Onlar cinayət əməllərinə haqq qazandırmaq adı ilə dindən sui-istifadə edən cinayətkarlardır. Əhməd Fransa hökumətinin Paris hücumlarına cavab olaraq göstərdiyi hərbi müdaxilənin zəruri olduğunu deyir. Məncə onların İraqda IŞİD-in qərargahını hədəfləyən geniş miqyaslı əməliyyatlar həyata keçirməsi yaxşı əlamətdir. Onlar qrupun istehkamlarını və isnadgahlarını məhv etmək və gələcək vəhşiliklərin qarşısını almaq üçün lazım olan hər bir önləyici tədbiri görməlidirlər. Amma xanım Əhməd yenə də uzun müddətli antiterrorizm planının da vacib olduğunu qeyd edir. Bizim daha yaxşı strategiyamız olmalıdır. Bu səhər Prezident Obama onların istinadgahını çökdürmək və onlara qarşı hər tərəfli mübarizə aparmağın vacibliyindən söz açdı. Xanım Əhməd ABŞ və dünyadakı bütün müsəlman icmaları ilə əlaqə yaratmağın zəruri olduğunu düşünür. Çünki onun fikrincə, müsəlmanlar terrora qarşı qlobal mübarizənin böyük qaynağı ola bilər. Vaşinqtonda Nəzirə Göyçizadə, Amerikanın səsi.